Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Kadırovun fikirlərində ən çox diqqət çəkən bir məqam var. Belə ki, İslam ölkələrinə qərbin hücumlarından danışan Çeçen rəhbəri Dağlıq Qarabağ probleminə ümumiyyətlə toxunmayıb. Rusiyanın əlatısı olan Kadırov sanki Azərbaycan torpaqlarının Rusların dəstəyi ilə ermənilər tərəfindən işğalını və hələ də bir qisminin işğal altında qaldığını unudub. Ramzan Kadırov mütəmadi olaraq Rusiya-Qərb münasibətləri ilə bağlı çıxışlar edir. Rəsmi Moskvanın mövqeyini özünə məxsus formada yonulmamış, ütülənməmiş şəkildə təqdim edir. Şübhəsiz ki, Kadırov öz başına bəyanatlar vermir, Kremlin ötürülmüş tezisləri təkrar edir. Bu Kremlə Rusiyanın müsəlman əhalisinin mövqeyi Kadırova isə özünü qorumaq üçün lazımdır. Kadırov Çeçen xalqının yox Moskvanın mövqeyini ifadə edir. Bu baxımdan onun Qarabağla bağlı mövqe sərgiləyəcəyini gözləmək sadəlövhlük olardı. Kadırov Rusiyadan və onun indiki lideri Vladimir Putindən asıldı. Onun siyasi ömrü Putin hakimiyyətinin ömrü qədərdir. Bu adam hansı ideoloji dəyərlərin daşıyıcısı deyil, maraq adamıdır. Buna görə də əgər Qarabağ erməni işğalı və terroru haqda danışsaydı, bu təəccüblü görünərdi. Kadırov müsəlman ölkələrinin təəssüfkeşi deyil, əsla. O sadəcə Kremlin müsəlman ölkələrinə və İslamı yönəlik siyasətinin elementlərindən biridir. Sivilizasiyalar və konfliktlər analitik mərkəzinin rəhbəri Əhəd Məmmədli Çeçen rəhbərini milli satqın adlandırdı. Kadırov həmişə Rusiyanı müdafiə edib. O, İslam pərdəsi altında gizlənən milli satqındır. O yaxşı bilir ki, sabah Putin Rusiyası olmadan Kadırov kimlər də olmayacaq. Post-Putin Rusiyası özü Kadırovu Çeçen xalqına təhvil verəcək. İndi Ramazan oldu olmadı Rusiyanı müdafiə edir, qəlbin ünvanlı olmayan sözlər deyir. Kadırovun bir çıxış yolu da var Moskva ona subsidiyaları ödəməyəndən sonra Putindən sonraki dövrdə məhz belə də olacaq yenidən silahı alıb dağlara çıxıb vaxtında atası kimi Rusiyaya cihad elan etmək. Yəni Kadırovun Rusiya sevgisinə heç də aldanmayın. Bu sevgi Moskvadan pul kəsilənə və yaxud Putinin hakimiyyətdən getməsinə qədərdir. Kadırovun dediyində həqiqətlər var, lakin eyni cürdə Çeçenistanda Rusiya hərəkət edirdi. Rusiya ona qarşı azadlığı uğrunda mübarizə aparan müsəlman çeçenləri terrorçu adlandırdı. Amma nəsə Kadırov bu haqda susur. Çünki o vaxtı Çeçenistanın müftisi olan atası Əhməd Kadırovu Ruslar verbovka edib pulla aldılar. Və ancaq beləliklə Çeçen xalqını içdən parçalayaraq müvəqqəti də olsa Rusiya Çeçenistanda hədəflərinə çatdı. Kremlin mariyonete heç vaxt Qarabağla bağlı ədalətli yəni Azərbaycanın mövqeyini sərgiləməz. Var dövlətə mövqeyə hakimiyyətə görə öz xalqının azadlığını satandan başqa xalqlara qarşı səmimiyyət gözləməyib. Kadırov heç vaxt Azərbaycan xalqının dostu olmayıb. Onun bir dostu var, o da Rusiya prezidenti Vladimir Putindir. Rusiyada son 200 il Azərbaycan türklərinin ən böyük düşmənidir. Düşmənimizin dostundan bizə dost olmaz. Nökər sahibindən qorxar sahibinin icazəsindən kənar heç nə söyləməz. Doğma müsəlman məmləkəti Çeçenistanı var dövlətə satandan müsəlman təəssüfkeşi çıxmaz. Kadırov sadəcə Putinə yaltaqlanır. Özünü elə göstərmək istəyir ki, güya müsəlman ölkələrinə canı yanır. Əslində isə Kremi söyləyə bilmədiklərini Jirinovski, Kadırov kimi təlxəklər milli satqınların dili ilə söylüyür. Kadırov kimilərinin niyyəti heç də müsəlman ölkələrini müdafiə etmək deyil, məqsəd Putinin tapşırığını yerinə yetirib qərbi hədəfə almaqdır. Rusiyaya inanmaq olmaz. Burası bir mənalıdır. İki əsrdən artıq uzun bir dövrü əhatə edən tarixi erməni düşmənçiliyinə təkan verən, onu qidalandıran və yemləyənin Rusiya dövlətinin olduğu kimsəyə sirr deyil. Təpədən dırnağa siyasətini hiləgərlik və qəsbkarlıq üzərində quran belə dövlətdən səmimiyyət, xoş niyyət gözləmək ən sadə halda özünü aldatmaq olardı. Rusiyanın son addımları gerçəkdən böyük şübhələr doğurur. Şimal ölkəsindən Xankəndiyə yüksək səlahiyyət sahiblərinin axını göstərir ki, prezident Putinin gizli planlarının işə salınması üzərində ciddi hazırlıqlar aparılır. Bəlkə çox dərindən qazıyıram, ancaq regionda cərəyan edən hadisələr məndə belə təəssüratlar yaradır. Əgər sabah 3-cü müharibə başlayarsa, döyüş meydanında Ermənistanı Rusiyanın yalqız buraxmaq ehtimalı sıfıra bərabər kimi görünür. Rus hökumətini indi daha çox narahat edən məsələlərdən biri bölgədə Türkiyənin siyasi təsir imkanlarının artması ilə bağlıdır. Rəcəb Tayyip Erdoğan Şuşa səfəri ilə əlaqədar səsləndirdiyi açıqlamasını həzm edə bilməyən Putindən hansısa kübar dövlət başçısına uyğun mədəniyyət tərzini ummağın özü sadəlövhlük olardı. Heç şübhəm yoxdur ki, Türkiyənin Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Baxçalının Şuşada məktəb tikdirəcəyi barədə təşəbbüsünün Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən müsbət tarixi hadisə kimi qiymətləndirilməsi faktı da Rusiya rəhbərində dərin hiddət yaradıb. Fəqət Ermənistan adlı oyuncaq dövlətin yıxılmaması Rusiyaya regionda siyasi maraqlarını gerçəkləşdirmək üçün çox gərəklidir.
Onun üçün erməni faşizmi bir alət ki, istədiyi vaxt istədiyi ölkənin daha dəqiq ifadə etsək, Azərbaycanın üzərinə hürdürə bilsin. Ermənistanın ipi hər zaman Rusiyanın əlində olub. Bu yerdə ciddi bir suala cavab qarşımızı kəsir. Bəs nəyə görə 44 günlük müharibədə Rusiya strateji müttəfiqi olan Ermənistanı müdafiə etməsi Azərbaycanın irəliləməsinə də mane olmadı? Görüntü belə idi. Savaş qabağı müddət yəqin ki, hər kəsin yaddaşındadır. Yeganə səbəb, yeganə arqument bundan ibarətdir ki, Ermənistanın yeni hökumətinin Rusiya ilə siyasi məsafə saxlaması, baş nazir Nikol Paşinyanın sürətlə qərbə doğru istiqamət götürməsi, Rusiyanın qərbdə özünü ən böyük düşmən hesab etdiyi Sorosla dostluq əlaqələrini nümayiş etdirən birgə fotoşəkillərinin yayılması Putini əməlli başlı özündən çıxarmışdı. Beləliklə, ilkin addım olaraq Ermənistan hökuməti Nikol Paşinyanın simasında Rusiyada ifşa edici təbliğatın hədəfinə gətirildi. İctimai araya güclü təsir imkanlarına malik olan Rusiya aparıcı kütləvi informasiya vasitələrinin telekanalların Paşinyana qarşı alçaldıcı tərzli hücumları açıq-aşkar göstərirdi ki, Ermənistanın yeni hökumət rəhbərinin Moskvanın başı üzərindən qərbə doğru meyllənməsi Kremlə möhkəm təsir edib. Digər tərəfdən Moskva Azərbaycan ordusunun gücünə zəfər müharibəsində Ermənistanın tamamilə çökmüş vəziyyətə düşəcəyini əmin olduğundan rəsmi Bakının siyasətinə seyirci qaldı. Kreml rəhbəri bir həqiqəti açıq etiraf etməsə də daxilən yəqin bilirdi ki, Rusiyasız Ermənistan Azərbaycanın qarşısında bir ay duruş yetirə bilməyəcək. Narahatlıq doğuran taleyüklü yüklü bir siyasi məsələnin perspektivi bizləri düşündürməyə bilməz. Rusiya sülh məramlı adı altında Azərbaycanı yerləşdirdiyi ordunu ümumiyyətlə Qarabağdan çıxarmaq niyyəti varmı, yoxmu? Başlıca və mən deyərdim ki, zəfər qələbəmizi şərtləndirən ən əsas məsələ buna bağlıdır. Bu mənada əvvəlki fərəh və coşğunluq hiss və duyğularımda sanki bir süstlük yaranıb. Rusiya deyəsən Xankəndi özünün bir quberniya ofisi kimi baxır, gündə biri gedir, biri gəlir. Rusiyanın bizim suverenliyimizə və müstəqil dövlətçilik prinsiplərimizə qarşı zid addımları bütün çılpaqlığı ilə özünü görünməkdədir. İstər-istəməz bu da ölkə ictimaiyyətində narahat fikirlər yaradır. Rusiyanın hazırki məkilli siyasətinə görə onun Qarabağdan ordusunu 5 il sonra nəinki çəkmək fikri var, əksinə məlum protokol razılaşmasından kənara çıxaraq hərbi kontingentini açıq şəkildə artırır. Rusiya Azərbaycanın qanuni ərazisi kimi beynəlxalq birlik tərəfindən tanınan Qarabağla sanki bir quberniyası kimi davranır. Mürəkkəbi qurulmayan təəssüf edici faktlar göz qabağındadır. Rusiyanın hazırda yeni dağlıq Qarabağ qurumu yaratması istiqamətində apardığı işlər dediklərimizi təsdiq edir. Azərbaycanın izni olmadan hava sərhədlərimiz dəfələrlə pozulur və qeyri-qanuni olaraq daşınan yüklər döyüş zonasında yerləşdirilən güya sülh məramlı olan qüvvələrə çatdırılır. Bununla bağlı Azərbaycanın müvafiq dövlət orqanları tərəfindən Rusiyaya iradlar bildirilməsinə baxmayaraq Şimal Asiya yenə öz işindədir. Təsəvvür edin, Rusiya Müdafiə Nazirinin mavini olan ordu generalının Azərbaycanın icazəsi olmadan xəbərsiz birbaşa Qarabağa uçmasına necə sakit yanaşmaq olar. Orda açılışda iştirak etməsi azmış kimi hələ bir çıxışdaydır. Xəlbəti görüşlər də keçirir. Çox yəqin ki, erməni faşizminin Xankəndidə rus dilinin dövlət dili elan etməsinə xeyir duasını da verib. Soruşan gərək sənin axı orada nə itin azib. Əlbəttə, rus generalı öz başına Qarabağa getməyib. Onu oraya təlimatlandırıb göndərənlər var. Sabah bir gün Rusiya Dumasının deputatlarının səfəri barədə xəbərlər yayılsa, buna da təəccüblənməyək. Hər şey baş verə bilər. Üçüncü Qarabağ savasına hazır olmalıyıq. Rusiya rəsmiləri hələ ki bu barədə açıq danışmırlar. Bunu Azərbaycan xalqına Kremli yaxınlığı ilə seçilən politoloq Mironov kimilərin dili ilə çatdırırlar. Vəziyyət təəssüf ki belədir. Rusiya 1. Piotrun vəsiyyətlərindən geri durmaq niyyətində deyil. Bizə qalan isə budur. Azərbaycan xalqı 44 günlük zəfər müharibəsi zamanı göstərdiyi milli həmrəylikdən daha sıx, daha möhkəm birlik nümayiş etdirməlidir. Xalqımızın indi dövlətin, ordunun, ali baş komandanın yanında dayanmaq zərurəti hər birimizdən yüksək vətən təəssüfkeşliyi ortaya qoymağı tələb edir.